Ermənistanda müxalifət Nazirlər Kabineti binası önündə etiraz aksiyası keçirir. Unikal.org erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, polis aksiya iştirakçılarına müdaxilə edib və qarşıdurma yaranıb. Qarşıdurma nəticəsində xəsarət alanların olduğu bildirilir. Qeyd edək ki, bugün Ermənistan Nazirlər Kabinetinin iclası keçirilir. Müxalifət isə Gorus-Qafan avtomobil yolunda Azərbaycanın gömrük və sərhəd məntəqələri yerləşdirməsinə etiraz edir.